Perspektif planlaştırma ile. Yaxşı. Növbəti bir sual verim. Şagirdlərdə tənqidi təfəkkürü inkişaf etdirmək üçün nə etmək istəyirsiniz? Bax, bu əslində bilmirəm, sizinlə müzakirə eləmişdik tənqidi təfəkkür üçün. Bitmişim Aha, necə cavab verərsiniz Sevinc müəllimə? təfəkkür zamanı biz təbii ki bir problem irəli sürməliyik və şagird həmin problemi səmərəli həll etməyi bizə söyləməlidir. Burada onda formalaşdırmalı olduğumuz qabiliyyətlər münasibət bildirməyidir, fikir söyləyib onu əsaslandırmalıdır, öz mövqeyindən mühakimə yürütməyidir, bu kimi şeylərdir. Amma necə formalaşdırmaq lazım gələr, inkişaf etdirmək lazım gələr dedikdə isə, məsələn, bir sıra üsullar vardır. Bundan ötürü biz bunu tətbiq eləyə bilərik. Mən bunlardan bir neçəsini saya bilərəm ki, məsələn, gəlin bunu müzakirə edək adlı bir üsul var. Burada şagirdlərin bir mövzu müəllim tərəfindən ötürülür və şagirdlər həmin mövzunu öz aralarında müzakirə edirlər və həmin müzakirəyə müəllim qulaq asır. Tənqidi təfəkkürləri inkişaf etmiş olur. Daha sonra nə baş verərdi adlı digər bir üsul var. Müəllim şagirdlərə bir sual ünvanlayır. Məsələn, əgər yer kürəsində okeanlar olmasaydı nə baş verərdi? Və şagirdlər həmin an fikirləşməyə başlayır və öz mühakimələrini irəli sürürlər. Bu və bu kimi üsullardan istifadə edərək tənqidi təfəkkürü formalaşdırmaq mümkündür. Aha, doğrudur mənim. Yəni tənqidi təfəkkürü də formalaşdırırsınız, ama biz şagirdlərimiz necə reaksiya verməlidir? Yalnız fəaliyyət hissədə qərəzsiz yanaşmalı. Əgər biz buna nail olmuşuqsa, məsələn debatlardır, sonra oyun əsaslı öyrənmədir. Onlarda artıq nə olacaq? Deyək ki, şagirdlərdə tənqidi təfəkkürü formalaşdırmış olar. Doğrudur. Kiminsə əlavə fikri varsa deyə bilərsiniz. Deyək ki, bir müəllimi nə məyus edə bilər? Yəni sizi nə məyus edə bilər? Şagirdlərimin təlim Şagirdim. nəticələrinin gözlədiyimiz kimi olmaması, bu təbii ki məyus edər. Məsələn, şagirdlərin valideynləri tərəfindən erkən nikaha məcbur olunması, erkən yaşda işləməyə məcbur edilməsi, təhsildən ayrılıb evdə otururlar məsələn bəziləri. Bunlar məncə məyus edə bilər müəllimə. Aha, Təhsilə həvəsi olmamağı. yəni biz bir müəllimi məyus edən məqamlar hansıdır? Yəni zəhmətimizin dəyərini görməsək, yəni nəticəsini görməsək, əlbəttə bu bizi məyus edə bilər. Məsələn, deyək ki, Dövlət İmtahan Mərkəzinin keçirdiyi imtahan nəticələrində şagirdlərin səviyyəsinə uyğun nəticə görmədikdə əlbəttə bizi məyus edə bilər. Bəlkə düz o digər proseslər də var ki, erkən nikahın, sonra şagirdlərin təhsilə marağının zəif olması əlbəttə bizi nə edə bilər? Məyus edə bilər. Aydındır. Yəni bir neçə məqamlar var ki, bunları deyə bilərsiniz. Yaxşı, bir dənə də sual verim. Deyir ki, valideynlərimizdən yəni bir şagirdimiz var, məktəbə gəlmir. Valideynə də zəng açırsınız, ya zəng çatmır, ya da zənginizə cavab verir. Həmin şagirdi dərsə necə cəlb edərsiniz və nə addım atarsınız? Müəllim, bizdə bir dəfə bu hal baş vermişdi. Sinif rəhbərindən psixoloq düz onların evinə getmişdilər. Yəni evlərinə yollanmışdılar səbəbini öyrənməkdən ötürü. Aha. O əslində müəllim başqa bir fikir bildirən olsa desin, sonra mən fikrimi bildirəcəm. Məncə, o şagirdin jurnalın arxasında valideynlərinin nömrələri olmalıdır, ünvanları olmalıdır. Bir valideynə zəng çatmırsa, digər valideynə əlaqə saxlamağa israrlı olaram, çalışaram. Qonşusuyla, yəni onun əhatəsində yaşayan şagirdlərlə xəbər göndərirəm, yəni amma sırf tutub evinə getmərəm. Sual necə idi? Yəni şagirdin valideyni şagird dərsə gəlmir və valideyn də telefonunuza cavab vermir. Aha, Mən bəs niyə? çalışıyorum. Əlaqə saxlayarım. Əgər cavab vermirlərsə, telefonu açmırlarsa təbii ki evinə getməyə məcburam.
valideynlə söhbət edirəm. Aha. Birbaşa mən evinə getmərəm, direktora və yaxud da ki, direktor müavininə bildirərəm. Onlar bir tədbir görsünlər. Onlar da tədbir görmür. Deməli, əsas məsələ sizin deyirsiniz. Sizin cavabınız məntiqli olmalıdır. Sinifində oxuyursa, mən bu işi əl çəkmirəm. Uşağı sinifə gətirənə dedim. Valideyndən əl çəkmərəm. Baxın, müəllimlər, bu hal başınıza gələcək. Yəni, bu normal haldır. Olan problemdir. Əgər ki, deyək ki, zəng açırsa, zəngimizə cavab vermir. Sinif rəhbəri sizsə, özünüz getməlisiniz. Yox, sinif rəhbəri deyilsə, sinif rəhbərinə müraciət edib, bir yerdə gedib həmin valideynlə fərdi söhbət aparmalısınız. Yəni, səbəbləri araşdırmalısınız və hansı maneələr varsa, sizin səlahiyyətinizin çərçivəsindədirsə, maarifləndirəndən sonra valideyn başa düşəcək ki, dərsə göndərmək lazımdır. Yox, əgər ki, problem başqa bir problemdirsə, sizin səlahiyyətlərinizdən kənardadırsa, siz bir vicdanı borcunuzu, bir mədəni davranışınızı yerinə yetirib getmişsiniz, sonra direktora müraciət edəcəksiniz, direktor səlahiyyətləri, deyək ki, hüquqlu şəxslərə və bu proses tənzimlənəcək. Əsas birinci cavab verməyimiz özümüzdən, özümüzün necə reaksiya verməyimizdir və getməyimizdir. Aydındır. Sonra, burada müəllim, elə bilirəm ki, elə suallarımız qalmadı daha. Onların hamısına fikir bildirdik. Elə bir sual. Geyirsəlik cavab verdi, yoxsa uyğunluq var idi cavablarınızda? Yox, yaxşıdır. Mən sizin, mən yeganə qrupumsuz ki, burada mən heç narahatçılığım yoxdur. Bilirəm ki, hər biriniz kifayət qədər yaxşı nəticə toplayacaqsınız. Düzdür, MİQ-in müsahibəsində balları görə bilmirik. Yəni, balları vermirlər. O, biraz məxfi saxlanılır. Amma qaldı ki, sertifikasiyada görmək olur da ki, müəllim neçə bal alır. Yaxşıdır hər şey. İnşallah müsahibə mərhələsində də bu qaydada olsa, ala olar. Düzdür, bəzən görsən ki, biraz, məsələn, biri indi cavab verir ki, mən getmərəm bir valideyn evinə. Yəni, bu bəyənləsi bir cavab. Fən müəllimiyəm, mən biologiya fənini tədris edirəmsə, birbaşa mənim getməyim bir gün sayılmır. Amma sinif rəhbər olsam, əlbəttə ki, yəni maraqlanaram da, yəni iqtisadlı olaram, o mənim telefonlarımı açmasa bilə. O yöndən cavab istəmirlər də, bir müəllim olaraq siz şagirdlərlə necə davranarsınız? Can yandırmalıdır. Necə can yandıracağımızı istəyirlər əslində. Bizdə eynə olmuşdu müəllim, bayaq da qeyd elədim, eynən siz dediyiniz kim olmuşdu? Aha, çox deyə məktəblərin hamısında bu belə proseslər var. İnşallah, yəqin ki, müəllim işlədikcə tənzimlənəcək bu. Gəlin, müəllimlər, biraz da əlavə suallar verin. Gələn dərsimiz sırf sertifikasiya müəllimləri. Özünüzü təqdim edə bilirsiniz, psixoloji suallara cavab verə bilirsiniz. Pedagoji prosesi təşkil edə bilirsiniz. Yəni, pedagoji proses deyəndə, müəllimlər, siz qeyri-adi bir cavab verməyəcəksiniz. Əsas nəyə cavab verirsiniz? Şagird üçün bərabər imkanlar, şagirdə mərkəz yönümlü olması, inkişaf yönümlü, pedagoji prosesin tamlığı, dəstəkləyici mühit və bunlardan cavab verməlisiniz. Bir də deyək ki, şagirdin dəyərləndirilməsi, qiymətləndirilməsi və bu yönümdən suallar olacaq sizə. Bunlarda da yəqin ki, elə bir problem görmürəm sizdə. Yəni, kiminsə narahatçılığı varsa bu mövzularda, yenə suallarım verir. Mən özümü təqdim edeyim. Keçən dəfəki dərsdə iştirak etməmişdim. Aha, təqdim edərsiniz müəllim. Suallar verim, dərsin son 10 dəqiqəsində deyəcəm sizə təqdim edərsiniz müəllim onu. Sonra sualları bir ünvanlayacağım sizə. Bir də qaldı ki, MİQ-dəki müəllimlərimiz dünya görüşlə bağlı. Hə, dünya görüşlə bağlı gələn dərsimiz, bir də o bir dərsimiz. Dünya görüşü həsr eləyəcəm. İlk 100 sualı bir təkrar eləyəcəksiniz, bir 150 sualı bir.
Daha çox vacib olan sualların üstündə qalacağam. Əsasən də hansıdır bunlar? Bayraqla bağlı məlumatlar, yəni milli atributlarımız, su sərhədlərdir, quru sərhədlərdir, bunları bilmək hər bir müəllimin borcudur. Sonra heykəltaraşlardan, vətən müharibəsinin başlama səbəbi, vətən müharibəsindən sonra yaranan yaşat fondunun məqsədi nədən ibarətdir? Heydər Əliyev fondu niyə yaradılıb? Bunun layihəsi nədən ibarətdir? Və bunlardan daha çox sual verilir və biz hansı beynəlxalq təşkilatlara sahiblik edirik? Məsələn, dövrümüzün ən aktual suallarından biri olacaq COP29. Sonra yaxınlarda Olimpiya çempionu oldu. Kim? İdarət edərəm. Bəli, bunun haqqında məlumat bilməlisiniz. Kifayət qədər araşdırma aparın. İndi mən də məlumat göndərərəm sizə. Əsasən müsahibə, bax, bu dünya görüşü ilə bundan ibarətdir. Məsələn, qarşıda seçkilər gəlib, neçənci çağırışdır və bura qədər kim Milli Məclisə sədrlik edilib, Milli Məclisin neçə deputatdan ibarətdir və mahiyyəti nədən ibarətdir. Bu haqda danışacağıq inşallah gələn dərsdə. Düşünürəm ki, problem olmaz bizim üçün. Yaxşı, ilk dərs günü şagirdlərlə necə davranarsınız və ilk dərs günündə ilk işiniz nədən ibarətdir? İlk dərs günündə diaqnostik qiymətləndirmə aparmalıyıq. Özümüzü təqdim etməliyik, müəllim tanış olmalıyıq, özümüz haqqında məlumat verməliyik, daha sonra diaqnostik qiymətləndirmə. Aha, heydim nədir müəllimlə? Mən səhvinə biləmsə, bu xüsusi belə alçaldıcı və təhqir kimi bir ayinlər sistemidir. Yoxsa belə bir ifadə var idi orada. Yəni, yəni belə bir qurusu, qrupa əlavə olunur, sonra qrupdan kənarlaşdırılır və düzdür. Yəni, ağla salınmaz alçaldıcı rəftardır. Bəs mobbing nədir, müəllimlər? Mobbing, bullying-in daha belə geniş forması, yəni bullying məsələn bir nəfərə qarşı olunursa, mobbingdə qrup təşkilat şəklində bir nəfərə qarşı düzgün olmayan rəftardan söhbət gedir. Doğrudur. Deməli, bullying haqqında danışaq müəllimlər, bullying-dən kifayət edə fərqli suallar olur. Bəli, danışa bilərik. Yaxşı müəllim, bullying-in siz fiziki bullying haqqında danışın. Tamam. Deməli, bullying bir şəxsin biləkdən digər şəxsi incitməsidir. Fiziki bullying bu toxunmaqla, yəni zərbə ilə ya atmaqla, yəni fiziki cəhətdən toxunuşla edilən bullyingdir. Bullyingin bir neçə növü var. Yəni biləkdən edir. Döyməsi, tələməsi, sındırması, gizlətməsi. Yəni, ətraflı desək, fiziki bullying aiddir. Düzdür. Fiziki bullying ən təhlükəlidir, hə, müəllim? Bəli, yəni itələmədir, sonra qəsdən toxunmadır. Bunlar fiziki bullying. Bəs kiber bullying nədir, müəllimlər? Bunu Behzad müəllim desin, o yaxşı bilər kiber sahəsində. Kiber bullying internet vasitəsilə hər hansı bir şəxsin təqib olunması, ona təhdidlər olunması, sosial şəbəkə hesablarının və yaxud da başqa hesablarının ələ keçirilməsidir. Aha. Doğrudur. Kiber bullying. Bəs şifahi bullying nədir, müəllimlər? Sözlə alçaltmaq, təhqir etmək. Ancaq ünsiyyət vasitəsi ilə də belə deyək ki, ünsiyyət vasitəsi ilə şifahi olaraq incidilməsi. Lağa qoymasıdır, lağa qoymasıdır. Misal üçün, sözlərlə təhqir etməsidir, alçaltmasıdır. Yəni, şifahi cəhətdən, sözlərlə. Bu, özü də vasitəli vasitəsiz də ola bilər, bir məqsədli məqsədsiz də ola bilər. Bu, bullying geniş anlayışdır. Aha. Bu mövzu ilə bağlı çətinliyiniz yoxdur ki, müəllimlər, yəni bullying ilə bağlı. Yəni bax, belə bir kitabında da oxuyuram. Etik davranışdır, təcəssüsü var məndə.
qiymətləndirmədə ətraflı da onsuz da yəni 15 dənə yazmışdım düz. Yəni bilməmək eyib deyil. Pekalayıram ki, söz bazası cümlələr çoxaldı. Əlbəttə müəllim, indi kitablar kurikulum kitabında biz qısa lakonik cavablar yazırıq ki, müsahibədə kifayət edir sual çoxdur. Amma bunu araşdırması üçün bullying mövzusu çox geniş bir anlayış mövzusudur. İndi bax, belə bir sual verilmişdi keçənləri müsahibədə. Deyir ki, dərs dediyimiz qız şagirdlərdən biri bullyingə məruz qalıb. Həmin şagirdə necə dəstək olarsınız və belə bir halı görsəz, ilk reaksiyamız nə olar? Olar, mən deyim buna, zəhmət olmasa. Aha. Mənim oğlum bullyingə məruz qalmışdı. Yəni, mən bunu hiss etdim. Uşaq getmək istəmirdi. 1-2-3 sinifini dəyişmişdim. 5 ay keçmişdi. Və hiss etdim, yəni əlamətlərin. Halbuki orada bir neçə dənə tanış var idi. Getdim məktəbə, məktəbliklə, direktorla danışdım, sinif rəhbərini çağırdım, izah etdim, dedim, yəni budur, budur. Valideynlər iclası keçirildi, valideynlər başa salındı. Yəni, ən birinci uşağa psixoloji dəstək lazım. Ən birinci uşağa psixoloji, o araşdırılır, çıxır, yəni kim edib falan, hamısında bilinir də. Ən birinci övladın. Bunu qarşı tərəf müəyyən etmək lazımdır. O qarşı tərəfi, yəni hər kəsin içində birbaşa valideyn olmaz. Yəni o sonradan başqa yollar yarata bilər. Sadəcə psixoloqla danışaraq bir də uşaqları ayırmaq lazımdır ki, yəni bir-birlərinə dəstək olsunlar. Müəyyən bir tədbirlər keçirmək lazımdır. Öncədən eləmək lazım idi. Yəni ondan sonra da ya, hər ay belə bir tədbirlər keçirdilər. Bütün məktəb üzrə yığırdılar valideynləri, uşaqları izah edirdilər, başa salırdılar. Mənim övladım ondan araladılar. Yəni, başqa partilarda oturdurdu. Uşaq təmbəh olundu, amma belə sakitcə, yəni heç kəs də bilmədi, seçilmədi uşaqların içindən. Yəni, mən də agresiv danışmadım, davranmadım ki, bu sabah məktəbdə tək olacaqsa, mən olmayacam onun yanında. Onun məktəbi var, kardiyolu var. Yəni, bəli. Yəni, ən əsas ona görə də normal. Aha, birincisi... Uşağı, burada sosial bullying idi. Uşaq hər gün elə bir ki, qardaşının sinif otağının önündə idi və təsəvvürün elə bir ki, bu başqa sinif oxuyur. Yəni, belə bir şey yox idi. Sosial bullying. Birincisi, qarşı tərəfi müəyyən etmək lazımdır ki, ən əsas da bu məsələdə deyək ki, bullyingə məruz qalan şagirdə daha çox dəstək və qayğı göstərmək lazımdır ki, onda bir bu məsələyə qarşı bir güc dözüm yaransın. Və sonrakı məsələlər artıq aydındır. Müəllim psixoloqla danışacaq və məktəb mühitində valideynlərlə danışılacaq. Bu məsələlər öz qaydasına düşəcək. Ən əsas birinci növbədə həmin şagirdə dəstək durmaq lazımdır və qarşı tərəf müəyyən edəndən sonra məsələni həll etmək daha rahatlaşır. Bəs şəxsiyyəti formalaşdırmaq üçün nə edirsiniz? Ümumiyyətlə, bir şəxsiyyətin formalaşması üçün nə lazımdır? Kim cavab vermək istəyir? Müəllim, ilk öncə onda özgüvəni aşılamaq cavab versə doğru olar. Necə müəllim? Yəni, ilk öncə onda özgüvəni olsun, özünə güvənsin. Yəni, onu daha çox aşılamaq düzgün cavab olar. Bəli, bəli. Özünə güvən, özünə inam hissi formalaşdırmaq lazımdır. Bir şəxsiyyət kimi... Necə formalaşdırırıq ümumiyyətlə biz? İndi dəyərləri aşılamaq lazımdır. Şəxsiyyət formalaşdırmaq üçün əgər ki biz kurikulumdan öyrəndiyimiz kimi şagirdlər şəxsiyyətli insanlar nümunə çəkərdik. Onların izi ilə getməyini şagirdlərə deyərdik. Bu belə bir müzakirələr təşkil edərdik. Ən əsası, həmin şagirdin müsbət keyfiyyətlərini, müsbət fəaliyyətlərini onlara bildirib motivasiya yaradardıq. Yəni, nümunəvi, Hacı Zeynalabdin Tağıyev, müstəfadə, yəni tanımış insanların hansı yollardan keçərək bu yerlərə gəlib çıxdığını aşılayardıq. Təbliğ deyək də biz. Mən belə deyək. Bəli, irsiyyətin formalaşması üçün də birinci növbədə belə şəxsiyyətin formalaşması üçün
Deyək ki, həm məktəb mühiti yaxşı olmalıdır ki, təsir aparmalıdır. Məktəb mühitindən söhbət gedirsə, tərbiyə mühiti də orada öz eyni dərəcədə olmalıdır. Yəni biz həm bilik verən tərəf, həm öyrədici tərəf, həm də tərbiyə edici tərəf olmalıyıq ki, bir şəxsiyyəti formalaşdırıb, yekunlaşdıra bilək. Deyək ki, fərqli temperament tipinə malik olan şagirdləri sinifdə bircə əyləşdirərdiniz, yəni bir partada əyləşdirərdiniz. Deyək ki, bir şagirdiniz sangvinikdir, biri də melanxolikdir. Onları ikisini bir yerdə əyləşdirərdiniz. Məncə müəllim əyləşdirmək lazımdır. Çünki o doğru deyil ki, ancaq eyni temperament tipinə sahib olan şagirdlər bir qrupda əyləşsin. Onların məsələ əməkdaşlığının qurulması üçün biz bunu etməliyik. Amma bunu edərkən də o differensial təlimin tələblərini qoruyaraq etməliyik. Yəni, Həm hər də, bir temperament həm də burada eyni temperament tipindən fərqli temperament tiplərini əyləşdirmək lazımdır ki, həm sinifdə qarşılıqlı hörmət yaransın. Yəni, biri digərinin fikrinə hörmətlə yanaşsın. Düzdür, müəyyən hallarda bunlar fikirləri üst-üstə düşə bilər, amma müəyyən hallarda biri fərqli cavab verə bilər, biri fərqli cavab verər. Amma əsas odur ki, fikirlərinə hörmət etmək bacaracaq. Əyləşdirmək olar. Aha. Psixoloji mühiti necə qurursunuz ümumiyyətlə? Yəni, bir sağlam psixoloji mühitdən söhbət gedir də müəllimlər. İlk öncə müəllim sinifə girəndə elə şərait yaratmalıdır ki, yəni şagirdlər sərbəst şəkildə öz fikirlərini bildirsinlər, ideyalarını, təkliflərini bildirsinlər. Məncə bu zaman sağlam psixoloji mühitdə qurmaq olar. Aha. Sağlam mühit olduğu üçün müəllimlər, şagird özü və özünü elə sərbəst aparmalıdır ki, sərbəst hiss eləməlidir, həm bərabər imkanları yaratmalıyıq. Həm maddi texniki bazadan, həm təlim nəticəsindən, bütün lazım olan hər şeydən bərabər şəkildə istifadə edə bilirsə, söz azadlığı varsa, deməli, burada sağlam mühit yaratmışıq. Bəs Wunderkind nədir, müəllimlər? Wunderkind. Deyim mi? Deyim, bəli. Wunderkind Alman sözüdür. Xüsusi istedadı olan uşaqlar deməkdir mənası. Həmin uşaqlar öz yaşıdlarından, digər şagirdlərdən öz istedadına görə seçilirlər. Yəni, öz yaşlarına fərqlənənlər var. Həm də king uşaq deməkdir. Həm yaşıdlarından, deyək ki, bir hər hansı fəaliyyətə görə, nailiyyətə görə fərqlənən şagirdlərdir. Bəs disleksiya nədir, müəllimlər? Danışığında problemli olan, məncə. Təkələyən də demək olar da o uşaqlara. Yəni, ardıcıl cümlələr qoşa bilməyən, disleksiyalı, oxumaqda çətinlik çəkən, o genetik burada zədələnmədən oxuma qabiliyyətini itirən şagirdlərdir bu. Bəli, bəli, bəli. Ki, o uşaqlarla da, yəni, mən sizatlıqlardan belə oxumuşdum ki, çoxlu oxu materialı vermək lazımdır, çalışmaq lazımdır, qiymətləndirməsi deyiləm. Danışmaqla, həm də yeni sözlər öyrənəndə problem yaşayırlar. Bəli, yəni danışmaqla qiymətləndirmək yox, yazmaqla, müəyyən müxtəlif yollarla qiymətləndirmək lazımdır da. Bu inklüziv şagirdlər gedir, belə şagirdlər mən bilən. Yəni. Aha. Yaxşı, Günel müəllimə, danışmaq asandır, yoxsa tətbiq etmək? Danışmaq yoxsa tətbiq etmək? Məncə danışmaq asandır, tətbiq etmək daha çətindir. Aha, yəni hər kəs danışdığını tətbiq etmək bacarsa, onda daha hər şey yaxşı olar. Hafizə nədir bəs, müəllimlər? Yaddaş, müəllim. İnsanın zehni yaddaşı. Bəli, insanın zehni yaddaşı. Yaddaşın neçə növ var, müəllimlər? Dörd. Göz yaddaşı, görmə, eşitmə. Bəli, göz yaddaşı, toxunma, eşitmə. Aha.
Bəs öyrənmə tərzləri neçə formadadır müəllimlər? O da 4. 3 formadadır. Oxuyub yazmaqla, kinestetik, dinləməklə, görməklə. Dinləmə, bir də var toxunmaqla. O kinestetik. Bir var audial öyrənmə, bir var oxuyub oxumaqla öyrənmə, yazmaqla öyrənmə. Bir də kinestetik bədən keçənləri ən çox verilən suallar da bunlar müəllimlər. Yəni öyrənmə tərzləri hansılardır? Tərzlər belə öz oxu tərzimizi, yəni öz bilməliyik hansı formada oxuyub anlayıq. Yəni onu hamı bilməlidir. Doğrudur. Bəs öyrənmə nədir müəllimlər? Necə məni? Yəni bir var layihə əsaslı öyrənmə, bir də var oyun əsaslı öyrənmə. Oyun simvollarından, oyun elementlərindən istifadə olunur, doğru deməli. Və ya da hər hansı bir səhnəcəyə qurulur. Dərs kiçik şəkildə keçirilir. Bəs ikinci olmurdu. Bir var balla qiymətləndirmə, kompüter İKT bacarıqlarından istifadə etməklə oyun qurmaq, bir də var ki oyun əsasında hansı bir oyunlar, yəni təşkil etmək. Onlar da iki yerdir. Oxşar cəhətləri eynidir demək olar ki. Bəs interaktiv təlim mühiti nədir müəllimlər? Müasir təlim üsulları. Yeni texnologiya tətbiq olunur. Yaxşı. Milli qiymətləndirmə nədir bəs? Müxtəlif fənlərdə 3-5 ildən bir qiymətləndirmə. Rəqəmlə qiymətləndirmə deyil, deməliyim. Ənənəvi qiymətləndirmə dedirsiniz. Yo, milli qiymətləndirmə. Ay, özür istəyirəm. Təhsilin səviyyəsini bilmək üçün 3-5 ildən bir aparılan qiymətləndirmədir. Bəli, təhsil keyfiyyətini öyrənmək üçün. Bəs hansı qiymətləndirmə deyək ki, proqramlarını tanıyırsınız? Hotel, Köp, Köls, Pisa. Doğrudur, amma biliriz ki, müəllimlər, son illərdə biz beynəlxalq qiymətləndirmədə getdikcə geriləmişik və aşağı zəif nəticələr göstərmişik. Yəni, bunu sizə deyirəm, orada demək üçün yox. Bir də var müəllim, Garnerin çox mövlü zəkə nəzəriyyəsi. Buna da istərdim baxardınız. Həm çünki niyə hər bir müəllim bu nəzəriyyəni bilməyə vacibdir? Məntiqi riyazi intellekt, verbal intellekt, musiqi ritmli intellekt, şəxslər arası intellekt. Fərd daxili də var, naturalist də var, təbiətli və fərd daxili özünə. Bunlar da bizə lazımdır. Niyə? Çünki hər bir şagirdin öyrənmə tərzi fərqli olur. Yəni, biraz əvvəl dedik ki, biri var audial öyrənə bilər, biri var eşidərək öyrənir, biri yazaraq öyrənir. Bunlara diqqət eləməyiz, yaxşıdır. İnşafa açıq düşüncə tərzi nədir, qapalı düşüncə tərzi nədir? Subyekt nəzəriyyəti. Qısa məlumat verə bilərsiniz müəllim, nə haqqındadır ki bu? Bu subyekt nəzəriyyəti, yəni belə deyək, inkişafa açıq düşüncə tərzi, yəni hər şeyin dəyişə bilən olduğunu, insanın beyni də hər zaman inkişaf edə bilər, dünyaya baxışı, heç vaxt qapalı düşüncə tərzinə baxmaq olmaz. Sualı da belə şagirdə yönəldəndə açıq suallardan istifadə etməklə açıq düşüncə tərzi formalaşdırmaq olar. Yəni bir var deyək, biz buna uşaqlar süngər misal göstərə bilərik. Süngər su balaca bir qutqadır, qoyulur, su yığılır. Baxır ki, uşaqdır. Bax, balaca süngər olsa da nə qədər su çəkdi canına. İnsan beyni də belədir. Öyrəndikcə genişləyir. Dünya görüşü artır. Yəni, heç vaxt mən bunu bacarmadım deyək yox. Mən hələ bacarmıram. Mən hələ də nəyəsə sahib deyiləm. Amma bu dəyişə bilər. Bu düzələ bilər. Bu istəyir müəllimlərin həyatı baxışında, şagirdə baxışında. İstəyir şagirdin elmə baxışında.
formalaşdırılmalıdır. Çətin misal görəndə onun bir yolu yox, bir neçə yolun olduğunu bilərsən, onu həll edə bilər. Araşdırması olmaqla. Nədən ötürü bir çıxış yolu yox, bir neçə çıxış yolu. Düzdür. Yaxşı. Hicra müəllimə, özünüzü təqdim edin, baxaq görəyinə boşluğumuz var orada. Mən Dağrova Hicran Əsrin qızı, 1985-ci ildə Cəlilabad rayonu Göytəpə şəhərində anadan olmuşam. 1992-ci ildə Göytəpə şəhər Vasif Hüseynov adına 2 nömrəli məktəbdə 1-ci sinifə daxil olmuşam. 2001-ci ildə Astara Pedagoji Texnikumuna daxil olmuşam. Burada ibtidai sinif müəllimlik təhsilini almışam. 2005-ci ildə Pedagoji Texnikumu bitirib, elə həmən ildən də Göytəpə şəhər Vasif Hüseynov adına 2 nömrəli məktəbdə pedagoji fəaliyyətə başlamışam. Bu illər ərzində çalışmışam ki, şagirdlərə yararlı məlumatlar ötürüm və daha savadlı şəxsiyyətlər yetişdirəm. Elm və Təhsil Nazirliyinin keçirdiyi diaqnostik qiymətləndirmədə iştirak etmişəm və sonuncu sertifikasiya imtahanında iştirak edərək uğur qazanmışam. Bu mərhələni dəstəkləyirəm və daima çalışıram ki, təhsiliklərimi möhkəmləndirəm. Pedagoji fəaliyyətdə olduğum müddət ərzində Elm və Təhsil Nazirinin keçirdiyi kurikulum və ixtisasımızla bağlı təlimlərdə iştirak etmişəm və daima iştirak etmək arzusundayım. Yaxşıdır mənim. Yəni, sizin bu təqdim etməzdə bir problem görmədim. İnşallah belə də davam eləsə daha da yaxşı olur. Çox sağ olun. Baxın, müəllimlər, bir dənə də sual verəcəm. İnteqrasiya nə üçün mütləqdir, nəyə görə vacibdir? Kim cavab verər buna? İnteqrasiya, müəllim, əlaqələndirmədir. Məsələn, hansısa bir dərs keçirsənsə, fənni keçirsənsə, onu həyatla əlaqələndirə bilərsən, hansısa bir fənlə əlaqələndirə bilərsən. Yəni, bax, belə deyək müəllimlər. Mən zəkanı möhkəmləndirə düşünürəm. Qazanılmış bilik və şagird təfəkküründə ətraf aləmə, vahid bir sistemdə cəmlənməsidir. Yəni, daha çox şagirdin qazandığı biliyin dünya görüşlə əlaqələndirilməsi var. İnteqrasiyanın da neçə növ var? Üç növ var. Həyat, fənd daxili, fənlərarası, fənlərarası. Yəni, o şagird öyrəndiyini harada necə istifadə edəcəyini inkişaf etdirici də öyrədik biz inteqrasiya etməkdə. Ona görə vacibdir. Bəli. Tam müəllimlər, inteqrasiya da artıq bilirsiniz. Bir həyatla əlaqələndirmə, bir var eyni fən daxilində əlaqələndirmə, bir də var fənlər arası əlaqələndirmə. Da bunlar müzakirə eləməyəcək məlumatlısınız. Böyük və kiçik motor bacarıqlar deyirlər. Onlar nə olan şeydir mənim? Bəli. Böyük motor bacarıqlar, müəllimlər, indi biraz müsahibə mərhələsi üçün qalıb hələ bu. Düzdür, o sizin kitablardan çıxarılır. Məsələn, qaçmaqdır, tullanmaqdır, hoppanmaqdır. Bunlar böyük motor bacarıqları adlanır. Yaxşı. Bunlardan kifayət qədər yaxşısınız. Bəs stokastik ünsiyyət nədir, müəllimlər? Mənim bəs toxunma ünsiyyət. Toxunma, stokastik toxunmadır. Kiçik motor bacarıqlar, məsələn, əlimizi yığırsınız. Əlimizi yığırsınız, açanda bu olur kiçik motor bacarıq. Məsələn, barmaqlarımızın növbəli şəkildə açılması bu kiçik motor bacarıqlar adlanır. Yaxşı. Dedik ki, stokastik ünsiyyət nədir, müəllimlər? Toxunmadı, müəllim. Toxunaraq ünsiyyətdir. Bu da daha çox müəllimlərə lazımdır. Niyə? Görürsən, bəzən şagirdin saçını sığalayırsan, şagirdin əlin üstünə qoyaraq onunla maarifləndirici söhbətlər aparırsan, bu da stokastik ünsiyyət adlanır.
Seymur müəllim, o düzgündür onu icra etmək, yəni toxuna bilərik şagirdə, saçını sığallaya bilərik. Yəni bu var, bəli müəllim. Yəni düzgün deyəndə fərqləndirmə bəzən görürsən ki, şagirdi bizi oxşayıb əzizləyə bilərsiniz. Buna icazə verilir. Yəni, bəzən görürsən ki, kurikulumda yazır ki, yox bu qəti yol verilməzdir, nə bilim. Amma müsahibə mərhələsi üçün sual verilirsə, deməli siz bunu icra edirsiniz. Təkcə şagirddən söhbət getmir də. Bəzən bir dostumuzun əlinizi onun çiyindən qoyaraq ondan söhbət aparırsınız. Bu takistik münsiyyət. Yəni biz həm dünya görüş baxımından, həm bir psixoloji cəhətdən bu sual verilə bilən sual. Məlim. Aha. Məlim, bir də Down sindromlu uşaqlarda yəni normal ünsiyyətlə yanaşı qeyd olunmuş ki, pantomimik ünsiyyətdən də istifadə etmək lazımdır. Bu tam olaraq nə deməkdir ki? Bilirsiniz müəllim, logopedlərin xüsusi bir öyrənmə metodu var. Həmin o deyək ki, əl-qol hərəkətlərindən bəlkə də baxmışsınız, təkcə logopedlərdə yox, bir cəmiyyətimizdə şayət dili müəllim. Bəli, bəli. Şayət. Yəni bir görürsüz ki, orada barmaqları deyə bilərəm olmasa, zəhmət olmasa. Down sindromlu uşaqlar, onlarda genetik baş verən bir prosesdir. Genetik cəhətdən autizm xromosomlarda artıq olması ilə gəlir. Yəni bizlərdə insan, normal insanlarda 46 xromosom varsa, onlarda 47-dir. Sadəcə onlar, belə deyək, düşüncəsində, davranışında, qavramasında həssas uşaqlar tipinə aiddir. Belə uşaqları cəmiyyətə qaytarmaq üçün inklüziv təhsildən istifadə edirlər. Bəzən fərdi təhsilə də yol verirlər. Bu cür uşaqlarla ünsiyyətdə müəllim və valideynlər mütləq ki, şahid dilindən pantonimik, yəni əlqo nə isə öyrətmək üçün, nə isə necəsə yadda saxlamaq üçün müəyyən bir hərəkətlərlə yadda saxlamağı cəhd edirlər. Çünki bu uşaqlarda infeksiya həm qulaqda, həm də ki, burunda ola bilər də. Yəni qavrama cəhətindən çətinlik çəkə bilərlər. Bu uşaqları cəmiyyətə qaytarmaq üçün, özlərini qulluq, maraqlarının dərsə yönəlməsi üçün mütləqdir ki, üstündə işləmək lazımdır. Doğrudur. Fərqli sual verəcəm yenə. Summativ qiymətləndirmənin test mərhələsini hazırlayarkən çətinlik səviyyəsi nəyə əsasən müəyyən edirsiniz? Summativ səviyyəni nəzərdə tutursunuz müəllim, yoxsa sinifi? Öz sinifinizdən danışacaqsınız müəllim. Təbii ki, hər sinifə uyğun testlər hazırlanmalıdır da müəllim. Mən elə sinif var ki, olimpiada sinifidir, orada çox güclü uşaqlardır. Şəxsən onların səviyyəsinə uyğun hazırlayırıq. Amma elə uşaqlar da var ki, zəif şagirdlərdir, onların səviyyəsinə uyğun. Bəs müəllim, uyğunluq cinsin gözləməklə test tərtib edilmək olmalı deyildi, mövzuya uyğun. Uyğunluq prinsipi necə gözləyəcəksiniz? Uyğunluq prinsipi yəqin sinifin özünün daxilində. Əsasən. Verdiyim mövzuya uyğun qiymətləndirirəmsə, mövzuya uyğun da test tərtib etməklə. İndi təkcə mövzu orada əsas götürmürsünüz, deməli. Yəni sizin mövzunu öyrətmişsiniz şagirdlərə. Amma mövzu deyək ki, potensial, şagirdlərin potensialına uyğun. Yəni həm orada şagirdləri nəzərdə saxlamalısınız ki, çətinlik səviyyəsini ona uyğun aparmalısınız. Çünki hamısını sadə eləsəz, hamı yazılacaq. Bu da yəni bir hamısını çətinlik dərəcəsi elə səviyyəyə uyğun qoyulmalıdır. Çətinlik dərəcəsi alsanız yenə də burada problem yaşayacaqsınız. Bəli. Sizin səviyyəniz ağıllar, zəiflər qalacaq, hökmət qalacaq.